Gəncədə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibətilə ağacayaq aksiyası keçirilib. Gəncə şəhər icra hakimiyyəti, Nizami Bələdiyyəsi və Yeni Azərbaycan Partiyası Gəncə şəhər təşkilatının birgə təşkil etdiyi aksiya Heydər Əliyev park kompleksinin ərazisində keçirilib. Aksiyada əvvəlcə ağacların əkiləcəyi ərazidə abadlıq işləri aparılıb, sonra Eldar Şamı, Kükünar, Tuya kimi ağaclar əkilib. Yeni əkilən ağaclar suvarılıb, həmçinin əvvəllər basdırılan tinklərə agrotexniki qulluq göstərilib. Ağac əkmə aksiyasında gənclər xüsusilə fəallıq nümayiş etdiriblər. Ağac əkmə aksiyasında iştirak edirik. Ağac əkmə aksiyasında bundan sonraki aksiyalarda bütün gənclərin belə bir aksiyalara qoşulmasını təklif edirəm. Təbiət bizim üçün dəyərlidir, təbiətimizi qoruyaq, ona sahib çıxaq, təbiətimizi kirlətməyək. Hər zaman ağac əkmə aksiyasında iştirak edirik və bütün gənclərimizi səslənərdim ki, ağac əkmə aksiyalarında iştirak etsinlər. Ağac əkmə aksiyaları şəhərimizin yaşıllaşdırılmasında və təbiətimizin gözəlləşdirilməsində böyük bir rolu var.